Salam, hörmətli və dəyərli YouTube izləyicilərimiz, xoş gördük yenidən sizi. Qəşəng bir modellərlə sizi tanış eləmək istəyirəm. Gördüyünüz kimi hamısının hər bir şeyi var. Birinci başlayayım qara dəstdən. Gördüyünüz bıçaq dəsti. Bas firmasındandır. Ağzı bütöv olanlardandır, yəni keçirtmələrdən deyil. Qaşıq dəsti. Zem firmasındandır, istehsalçı ölkə Türkiyə. Bıçağın istehsalçı ölkəsi bir dəfə deyəcəm, qiyməti 38 manatdır, çünki bütün modellərin hamısı eyni firma ilə gəlir. Qaşıq dəsti. Zem firmasındandır, gördüyünüz kimi hamısı qara. Belə bir Uakinin ikiyüzlü ızqarada tavası deyirlər, balıq tavası deyirlər. Yəni hər bir şeyə yarayır da. Şimdi ikiyüzlü balıq tavası kimi istifadə edə bilərsiniz. Alt üst rezin mövcuddur. Bunun qiyməti tək şəkildə 42 manatdır. Bunu qoyun bura. Vakın firmasının indi birinin qapağını bağlamışam. Qalanlarını bağlamayacağım. Yəni göstəriş üçün. Qapağı gördüyünüz kimi dəmirdir. Qapağın yanı tutacağı bu nahiyə. Qapağın kənarları dəmirdir. Firma Uakin. Qalınlıq 3,2 mm. Qulpu özündəndir. Ağırlıq normaldır. Yəni çox da ağır deyil. Əsas keyfiyyətdir. Keyfiyyətinə biz zəmanət veririk. Altı ispiralinidir. Uakin. Orijinal Germaniya firması. İstiliyi bərabər paylayan maldır. Dəst şəkildə deməli 1,32 santi böyük qazanıdır. Bir dənə bu qazanı da göstərəcəm, qara rəngində göstərəcəm. Yəni hamısının ölçü olaraq eynidir. Belə bir böyük aşqazan ölçüsü 32 santidir. Belə bir böyük aşqazanı. Bunun da qulpun tutacağı, yəni tutacaq hissəsi təmiz qranitdir. Keyfiyyət olaraq super maldır. 4 qazan, 1 tava. Hal-hazırda dükanımızda endirimdə 120 manatdır. Belə bir basit tavası da var içində. Deməli 32 santı ən böyük qazanıdır. 28 santı bu qazandı. 28 santı basit tavadır. 24 santı ve 20 santlı qazanlardır. Gördüyünüz kimi eyni malın qara rəydə çaydan saniqi da var. Çaydan saniq Zem firması Türkiyənindir. Çaydanın tutumu 4,2 litr. Saniqin tutumu 1 litr. Dəst şəkildə əgər almaq istəyən olsa, qazan dəsti, bıçaq dəsti, qaşıq dəsti, ızqara tavası, bir də çaydan saniq. Tək tək qiymətlərini də dedim. Yəni elə adam var tək istəyər. Dəstinin qiymətini qeyd eləyəcəm. Hamısının, yəni bir dəst qazan, qaşıq, bıçaq, ızqara tavası, çaydan saniq, hamısı bir yerdə cəmi qiyməti 299 manat elədi. Necə olub elə deyirəm. Yəni rovnu 299 manat elədi qiymətləri. Tək tək isə bayaq qeyd elədiyim kimi bir dənə bıçağın burada qiymət dedim. Bıçağa dilini 37 manatdır. Gördüyünüz eyni malın seri rəngi, seri rəydə bıçaq, çaydan çanik, qaşıq dəsti. Gördüyünüz malın eyni cür qazan dəsti, bıçaq dəsti, qaşıq dəsti və çaydan çanik dəsti dükanımızda mövcuddur. Sifariş üçün buyurub WhatsApp-a yaza bilərsiniz. Videoya dəstək olmağı unutmayın. Hər birinizə təşəkkür edirəm.